Salam, hər vaxtınız xeyir olsun. Mən Səbər Rəşidov. Bu videoda sizə funksiyada və qrafla mövzusuna ait 20 suallıq test tapışıq ilə mövzunu təkrar edəcəyik. Birinci sualımız. F0 soruşur. Fx funksiyası verilərsə, x-in yerinə 0 qoyuruq. Bizə f(x)2 funksiyası verilibdir. Deməli, x-2-nin yerində duran ifadəni 0-a bərabərləşdirir. Çünki F0 soruşur. X tapırıq 2. Deməli, F0 tapmaq üçün X'in yerine 2 koymalıyıq. Doğrudan da 2 çıx 2 0 edəcək də düzdür mü? Deməli, X'in yerine 2 koymalıyıq. X'in yerine 2 koyanda 5 vur 2, minus 4. 10 çıxılsın 4. 6 D variantı. İkinci sualımız, təyin oblastını tap. Təyin oblastı köşün dərəcəsi təkdirsə, kök altı ifadə istənilən qiymət ala bilər. Y variantı. Kökün dərəcəsi tut olarsa, kökün altında böyükdür bərabərdə 0 şərti qoyduq. Burada kökün dərəcəsi 5 olduğuna görə, kökün altı mənfi ola bilər, müsbət ola bilər. Ona görə istənilən qiyməti ala bilər. Üçüncü sualımız. Fx funksiyası sabit funksiyasıdır. F64-ü soruşur. Sabit funksiyanın bütün qiymətləri bərabərdir. X-in yerinə istənilən qiymət qoysanız, F1, F2, F3, F10, 100, 1000 və s. Bütün hamısı qiymətləri F64'da da bərabərdir. Yəni belə çıxır ki, sabit funksiyanın bütün qiymətləri bərabər deyil. Elə F1 F64'dür. Oraya yazmayayım. F1 elə F64'dür. F3 elə F64'dür. Çünki mənə 64 lazımdır deyə. F9 elə F64'dür. Sabit funksiyanın bütün qiymətləri sabitdir. Onda F64'ü 3 dəfə öz-özünə vuranda F64'ün kubu olacaqdır mı? Bərabərdir. Mənfi kimi veribdir orada? Bərabərdir mənfi 2. Hər halda mənfi 27 olacaq yəqin ki. Bərabərdir mənfi 27. F64'ün kubu mənfi 27. Neçən kub mənfi 27 eləyər? F64 bərabərdir mənfi 3. B variantı. Yəqin ki, orada cavab mənfi 27 olacaqdır. Daha doğrusu, bərabərliyin sağ tərəfindəki ifadə mənfi 27 olmalıdır. Çünki nəyinsə kubu mənfi eləmir, cavablarda da irrasional ədədlər yoxdur deyə. Dördüncü sualımız xətti funksiyanın bucaq əmsalını soruşur. Bucaq əmsalı kx topla 5 şəklində gətirəndən sonra görə bilərik. Kx topla 5 formasında gətirsək, xətti funksiyanın bucaq əmsalı k bucaq əmsalıdır. O zaman y-i təkcə saxlayaq sol tərəfdə. 5y bərabərdir, mənfi 2 keçdi sağ tərəfə, 4 keçdi sağ tərəfə, hər bir həddi 5-ə də bölsək. Mənfi 2-ni bölsək 5-ə 0,4, 4-ü bölsək 5-ə 0,18. Aydın oldu mu? Kx topla B. Yəni, burada artıq K-nı gördük ki, mənfi 0,4-dür. B variantı. Kx topla 5 şəklində salmadan xətti funksiyanın bucaq əmsalını görmək olmaz. 5-ci sualımız neçəsi cütdür. Funksiyanın, onun sifətə keçirilib bu funksiyanın təhliyi və cütdüyü. X-in yerinə mənfi x qoyuruq. Verilən funksiyanın əksi alınırsa təkdir, verilən funksiyanın özü alınırsa cütdür. Funksiyanın təhliyi və cütdüyünü belə yoxlayırıq. Birincini yoxlayıram. Harada x gördük, yerinə mənfi x qoyaq. Mənfi x vuraq, modul mənfi x bölünsün, mənfi x-in kvadratı topla 1. Mənfi x-in kvadratı ilə x kvadratı ilə idi. Orada mənfinin əhəmiyyəti yoxdur. Mənfi x vırılsın. Modul mənfi x ilə modul x-dən eyni güclüdür. Yəni modulda mənfi saxlamanın bir mənası yoxdur. Moduldaşı mənfi çıxa çıxa bilməz. O zaman bizə verilmiş funksiyanın baxın, əksi alındı. Demək, bu funksiya tək funksiyadır. İkincini yoxlayıram. X-in yerinə nə dedik? Mənfi x qoyuruq. Mənfi x-in kvadratı vuraq. Sinus mənfi x-in kubudur da o. Sinus kubu, yəni sinus ifadəsinin kubudur. Mənfi x-in kvadratında elə mənfi gedir, mənfinin kvadratı müsbət eləyəndə x kvadratı. Amma sinus mənfi x-də mənfi qabağa çıxır, kubuna da qabağa mənfi çıxır. Mənfi sinus kubu x olur. Yəni ki, verilmiş funksiyanın yerində nə alındı? Baxın, bizə təqdim olmuş funksiyanın əksi alındı. Yenə də bu təkdir. Sonra üçüncünü yoxlayırıq. Trigonometrik funksiyalardan kosinusdan başqa hamısı təkdir. Hamısı mənfini qabağa verir. Y bərabərdir. Üçüncüyə baxaq. Mənfi x üstündə 4 vuraq kosinus
menfi kız topla 1. Menfi küsüs 4'te menfi üstücüt olduğuna göre silinir. Kosinüs cüt, yiyeceğine funksiyonu, trigami funksiyonu kosinüs cüttü. Kosinüs menfini silir, kosinüs 8, topla 1. Bakın bize verilmiş funksiyonun ne yer alındı? Tamamıyla eğnisi alındı. O zaman bu cüt funksiyonudur. Dördüncü de modulda sinüs x. Modulda sinüs x'in yerine menfi x koyduk. Menfi kabağa verir. Sinüs t funksiyonu diye menfini kabağa verir. Ama bu modul o menfini şöyle çıkartmış. Modulda menfi sinüs x ile modulda sinüs x'de. Yine verilmiş funksiyonun neye alındı? Tamamıyla eğnisi alındı. Verilmiş funksiyonun eğnisi alınırsa temeli cüttü. Beşinci, y beraberdir 2. Bütün sabit ədədlər cüt funksiyadır. Səbəbi o y beraber 2, 2 vıraq x üstü 0 deməkdir. Düzdür mü? X üstü 0 1 eləyəcək. X-in yerine mənfi qoysanız, mənfi x üstü 0 da 1 eləyəcək. O da cavab eləyəcək 2, bu da cavab eləyəcək 2. Yəni eyni sandır. Yəni sabit funksiya bütün sabit ədədlər cüt funksiya kimi qəbul edilibdir. 3 dənəsi cütdür, C variantı. Demək bu da cüt oldu. 5-ci getdi. 6-cı sualımız. Kəsr rasional funksiyanın tərsini soruşur. Bunun x ilə y-in yerini dəyişib y-i tapmaq olar, amma bu qayda ilə öyrənsəniz daha az vaxt gedər. Ax topla b, cx topla d funksiyasının tərsi bu funksiyanın tərsi belə tapılır. D ilə a-nın yeri və işarəsi dəyişir. D ilə a-nın yeri və işarəsi dəyişir. Mənfi dx topla b cx çıx a. Bax, a müsbətdir, bura mənfi kimi gəldi. D müsbətdir, ora mənfi kimi getdi. D ilə a-nın yeri və işarəsi dəyişir. Əvvəlcə bu sualı bu şəkildə salaq. X topla 2. Aşağıda 3 çıxıqız. Mənfi x topla 3 deməkdir. Axı, baxdıq, ax topla b, cx topla d. O formaya salmaq lazımdır. Yox, bu sualımızda a 1-dir, d 3-dür. Düzdür mü? A ilə D-nin yeri və işarəsi dəyişir. Onu da funksiyanın tərsini tapaq. D 3-dür. Gedəcək A-nın yerinə. Mənfi 3 x topla 2. A 1-də gələcək D-nin yerinə. Mənfi x topla 3-dür. Amma çıx 1 olacaqdır. Yəni ki, D-nin A-nın yeri və işarəsi dəyişir. Burada sövbə məxrəzi mənfi verir. Cavab olmadığına görə sövbə məxrəzi mənfiyə vuraq. 3 x minus 2 x topla 1. 3 x minus 2 x topla 1. Yoxdur belə cavab. Çox maraqlıdır. Hə, mən işarə səhv eləmişəm burada. Sualda burada minus 2-dir. Mən plus 2 kimi köçürmüşəm. Bir saniyə bunu şagirdlər özür dilərsiz. Burada gerək məni. Deməli, sualımız belədir. X minus 2. Aşağıda 3 minus x-i də mənfi x topla 3 kimi yazdıq. Təkrar deyirəm ki, A 1-dir, D 3-dür. A ilə D-nin yeri və işarəsi dəyişir. Funksiyanın tərsini tapmaq üçün kəsr xətti funksiyaları aiddir bu. Yəni, D 3-dür. Gedəcək A-nın yerinə mənfi 3 kimi. Mənfi 3 x minus 2. Bölünsün. Mənfi x A 1-dir. Gedəcək D-nin yerinə mənfi 1 kimi. Sürətlə məxrəzi mənfi 1-ə vursaq, 3x topla 2, x topla 1. 3x topla 2, x topla 1, D variantı. Deməli, kəsr rasional funksiyanın tərsini tapmaq üçün A ilə D-nin yeri və işarəsi dəyişir. 7-ci sual, qiymətlər çoxluğunu tapın. Model x funksiyasının həmişə necə qiymətlər alır? Müsbət qiymətlər alır. Yəni 0 və 0-dan böyük qiymətlər alır. X-ə nə bilsən, ən azından 0 çıxacaq oradan. Topla 2, bu da olacaq 2 sonsuzluq. Ən kiçik qiymət 2-dir, qalan qiymətlər 2-dən böyükdür. Yaxud da 0-ın üstündə 2 gələrsən, ilə 2 müsbət sonsuzluq olur. 2-3 nöqtəsi funksiyanın qrafik üzərindədir. Yəni, 1-ci nöqtəni x-in yerinə, 2-ci nöqtəni y-in yerinə qoyacaqsan. 3 bərabərdir, 2a topla 1. Oradan 1 keçdi sol tərəfə, 2 bərabərdir 2a-ya, a bərabərdir 1-ə. A-nı soruşur, y variantı. 9-cu sualımız. Qüvvət kəsr formasında verilərsə, əsas müsbət olmalıdır. Qüvvət kəsr formasında verilərsə, A üstündə N bölünsün N.
n bölünsün n kəsirdirsə, a böyükdür, bərabərdir 0 şərti qoyulmalıdır. Bu aksiyomda bunu qəbul edin. X çıx 6 böyükdür, bərabərdir 0 şərti qoyulmalıdır. Əks halda mənası yoxdur. Çünki mənfi ədədin kəsir qüvvətinin mənası yoxdur. Yəni riyaziyyatda mənfi 7 üstü 3-də 1-in mənası yoxdur. Bunun niyəsini müəlliminizdən soruşun, izah eləyəcəkdir. X çıx 6 böyükdür, bərabərdir 0, X böyükdür, bərabərdir 6, X böyükdür, bərabərdir 6 nə deməkdir? 6 müsbət sonsuzluq deməkdir, B variantı. 10-cu sualımız qiymətlər, kök altı funksiyanın qiymətlər olmasıdır. Bunu düsturun təkrar xatırladım sizə, əzbərliyin şagirdlər bunu. Kök altında AX kvadrat topla, BX topla, C funksiyasının qiymətlər çoxluğu, əgər A müsbətdirsə, kök altında N sonsuzluq, əgər A mənfidirsə, sol tərəfi sıfırdan bağlayırıq ki, mənfi qiymətlər ala bilmir, çünki sıfır kök altında N. Biz də A müsbətdir deyə bu halı həll edirik. Şimdi A müsbətdir deyə biz bunu həll edirik. N-in istifadəcək, bəs N-in xatırladın üstürü mənfi diskriminant bölünsün 4A. O zaman gəlin biz N-i tapaq. N-i tapmaq nə qədər diskriminant tapıram. D bərabərdir. B kvadrat çıx 4AC. Yəni B kvadratı 6-nın kvadratı 36. Minus 4 vurulsun A 1-di. C 13-dü. 36-dan çıxaq. 52-ni. O deyiləcəkdir. Mənfi 6, mənfi 16. Diskriminant alındı mənfi 16. N bərabərdir mənfi. Diskriminant, yəni mənfi 16. Bölünsün 4A. 4 vurulsun A 1-di də şagirdlər orada. Mənfilər getdi. 16 bölünsün 4. 4 oldu mu? Qaydaya təkrar baxaq. Mənfi diskriminant bölünsün. Daha doğrusu kök altında N müsbət sonsuzluq. Bunun cavabımız olacaq kök altında 4 müsbət sonsuzluq. Yəni 2 müsbət sonsuzluq Y variantı. Kök altında verilən parabolanın qiymətlər çoxluğunu düsturunu əzbərləyin şagirdlər. Fx cüt funksiyadırsa, o zaman mənfiləri silə bilərik. F2 topla F mənfi 5 elə F5-dir. Bərabərdir 1-ə. Bunu bizə veribdir. Soruşur nəyi? 7F2 topla 2F5 çıx 5F mənfi 2. 5F mənfi 2 elə 5F2 yaza bilər. Çünki cüt funksiyalarda mənfini silə bilərsiniz. 7F2 çıx 5F2. 7 almanın 5 alması getdi. 7F2 çıx 5F2. Eləyir mi? 2F2. Üstə gələk 2F5. 2F2 topla 2F5. 2 də ortaq vuruq çıxdı. Qaldı mı əlimizdə F2 ilə F5-in cəmi? F2 ilə F5-in cəmi. 2 vurulsun. F2 ilə F5-in cəmi bizə nə veriblər? F2 ilə F5-in cəmi 5 veriblər bizə. 1 veriblər daha doğrusu. 2 vurulsun 1 cavab olacaq. Ona görə 2 dadaş variantı. İkili funksiyadır 13 nömrəli sualımız. F1-i soruşur. Görək 1 hansı aralıqda var? X böyükdür bərabərdir 2. O deməkdir ki, 2 sonsuzluq. Yəni burada 1 yoxdur. Yəni 1-i bu funksiyada yerinə qoya bilmərik. F1 o deməkdir ki, 1 hansı funksiya? Bax, x kiçikdir 2-dən. 1 2-dən kiçikdir də. Demək ki, 1-i bu funksiyada yerinə qoyacaqsınız. Verilən qiymət hansına aiddirsə, onu da yerinə qoyursan. F1 bərabərdir 2 vurulsun 1, minus 7. 2 çıxsın 7, mənfi 5, C variantı. 13-cü sualımız. Bu xətt funksiya ilə bu xətt funksiya paraleldir. Paraleldirsə, bucaq əmsalları bərabərdir. Birinci xətt funksiyanın bucaq əmsalı K bərabərdir. İkinci xəttin bucaq əmsalı 0,2. Demək, K bərabər olmalıdır ki, 0,2-yə paralel olsun A variantı. Bucaq əmsalları bərabərdirsə, paraleldir. Düz xəttlərin qarşılıq vəziyyətini əzbərləyərsiniz. Təpə nöqtəsi 1 olan bu funksiyanın verilmişdir. M tapın. Təpə nöqtəsinin absisi 1 olan. Təpə nöqtəsinin apsisi nədir? M. M-in üstür necə idi? Mənfi B bölünsün 2A. Xatırlayaq funksiyanın təpə nöqtəsinin koordinatların. Bu M idi, bu N idi. M-in üstür mənfi B bölünsün 2A idi. N-in üstür mənfi diskriminant bölünsün 4A idi. Bunu əzbərdən bilməlisiniz. Apsisi M-dir. M-də nə idi? Mənfi B bölünsün 2A. İndi bunu nə veribdi bizə? 1 veribdi. Mənfi B-nin yerində nədir o şagirdlər? Axı B ikinci əmsaldır.
M durur. 2 vurulsun A. A nədir bəs? Baş əmsal. Baş əmsal nədir bizdə? M-2. 2 vurulsun M-2. Bərabər nəyə? 1-ə. Bunu mənfini vurdum surətə. Mənfi M bölünsün. 2M çıx 4. Bərabərdir 1-ə. Çarpaz vursam. Çarpaz vuraq da. Mənfi M bərabərdir. 2M çıx 4-ü 1-ə vuranda ilə 2M çıx 4-ü eləyəcəkdir. Sonra mənfi M 2M keçdi. Sol tərəfə bərabər oldu mənfi 4-ə. Mənfi 3M bərabərdir mənfi 4-ə. Mənfilər düşdü. Mənfilər silsək. 3M bərabərdir 4-ə. M bərabərdir 4 bölünsün 3-ə. Yəni C var. Təpə nöqtəsinin apsisi nədir? Mənfi B bölünsün 2A. Yəni M. M və M tanış olmuş olarsınız siz. Deməli 9, 10, 11, 15-dən başlayırıq. Bu tam hissə mötərizəsidir. Bu kəsr hissə mötərizəsidir. F 2,5 yəni x-in yerinə 2,5 qoyacaq. 5 x yəni 5 vurulsun 2,5. 5 2,5-ə vuranda eləyəcəkmi? 12,5 çıxaq. Kəsir hissə mötərizəsi 0,2. 0,2 vuraq. X-in yerinə 5 qoyuram, elə mi? 0,2-ni 2,5-ə daha doğrusu. 0,2-ni vuracam 2,5-ə. Yəni 0,2-ni vuracam 2,5-ə. 5 bölünsün 2-yə. 2-yə gedir, 2-də 1 edir. Yəni 0,5 eləyəcəkdir. 0,2-ni sadəcə 2,5-ə vuranda 0,5 eləyəcəkdir. 5-də 1-ə vururam, belə bir şey. Deməli, aparıb yerinə qoyduq. İndi bu mötərizənin mənası o deməkdir ki, həmin ədədin tam hissəsini götürəcəksən. Yəni 12,5-in tam hissəsi 12 minus 0,5-in kəsr hissəsini götürəcəksən. 0,5-in kəsr hissəsi elə 0,5-dir. Düzdürmü şagirdlər? 0,5-in tam hissəsi 0-dır, kəsr hissəsi elə 0,5-dir. Mötərizənin mənası nə deməkdir? Həmin ədədin kəsr hissəsini götürür. Kəsr hissəsi 0,5-dir. Həmin ədədin tam hissəsini götürür. Tam hissəsi də 12-dir. 12-dən 0,5 çıxanda 11,5 Bakı variantı. 16-cı sualımız təyin olmasını tapın deyir. Kökün altı cüt, kökün dərəcəsi nisədir burada 2-dir, yazılmayıbdır. Kökün dərəcəsi cütdürsə, kökün altında nə şərt qoyuruq? Böyükdür, bərabərdir 0. 3 minus x minus 6. Böyükdür, bərabərdir 0 olmalıdır ki, kökün mənası olsun. Mənfi modulda x minus 6 böyükdür, bərabərdir. 3 sağa keçdi, mənfi 3. Sağda sonra mənfiyə vursaq, işarədəki kiçik bərabərdir 3. 2 qat bərabərsə keçəsəm, bunun həlli. Hansı ədədlərin modulu 3-dən kiçikdir? Mənfi 3 ilə 3-ün arasındakı ədədlərin. Demək modulun kiçikdir halda bu bərabərsə mövzusunda izah eləmişəm bunu. 2 qat bərabərsə keçdik. Hər tərəfə 6 ələ bilirik ki, oradakı 6 yox olsun. Mənfi 6-nın əksini 6 ələ bilirik. Hər bir həddin üzərinə 6 ələ bilirik. Oradakı 6 geçsin deyə. Bu eləyəcək 3. Bu eləyəcək 9. Təyin oblastına daxil olan ən kiçik ədəd, buradakı ən kiçik ədəd gördüyünüz kimi 3-dür. Yəni cavab 3-9 aralığıdır. Ən kiçiyini soruşur, 3-dür. 17-ci sualımız da yeni tipli test toplusundandır, 2023-dən. Fx xətti funksiya deyir, biz də bir dənə xətti funksiya yazırıq. Fx bərabərdir xətti funksiyanın ümumi şəkli nə idi? Kx topla B. Mən K-nın yerinə Ax topla B yazıram ki, X ilə K bir-birinə oxşuyur deyə qarışmasınlar. Bir dənə xətti funksiyanın ümumi şəklini yazırıq. Ax topla B. Əvvəlcə bu bərabərliyi həll eləyək. Sonra F5 tapa bilərik. Yəni biz bu xətti funksiyanı qurmalıyıq. Sonra sonra cavab verməliyik. F3x minus 5 nə deməkdir? Deməli F3x minus 5 o deməkdir ki, x-in yerinə 3x minus 5 qoy. A vurulsun 3x minus 5. Ax topla B. Yəni, A vurulsun 3x minus 5, topla B. Aydın oldu bu. F 2x topla 3 nə deməkdir? X-in yerinə 2x topla 3 qoy. A vurulsun 2x topla 3, topla B. Ax topla B deyil, A vurulsun x-in qiyməti, topla B. Aydın oldu bu da. İndi bunların cəmi 15x topla 12-yə bərabərdir. Bunları da yazıram. A vurulsun 3x minus 5. Üstə gələk A vurulsun. Yox, topla B yaddan çıxdı. A vurulsun 3x minus 5.
topla B, bu birinci. Üstəcələr, F2x topla 3'in qiymətini tapmışıq da. A vurulsun. 2x topla 3, topla B. Bərabərdir 15x, üstəcələr 12. Vurub açırıq bunları. 3ax minus 5a topla b. 2ax topla 3a topla b. Bərabər olmalıdır. 15x topla 12. 3ax ile 2ax cəmlənə bilir. Olur mu? 5ax. Buradaki b, buradaki b elədi mi? 2b. Mənfi 5a, müsbət 3a. Böyün işarəsi yazılır, böyükdən kiçik çıxılır. Mənfi 2A elədi mi? Bərabərdə mi? 15-i qız üstəcələk 12-yə. Bir çox hədli, o bir çox hədliyə o vaxt bərabərdir ki, x-in əmsalı x-in əmsalına bərabər olsun, yəni 5A bərabər olsun 15-ə, A tapıldı. Sərbəst həd yanında dəyişən x olmayanlar bərabər olmalıdır sərbəst həddə. Yəni, sərbəsəd 2B çıx 2A, bərabər olsun sərbəsəddə, yəni 12. Anı yerinə 3 qoysaq, 2B çıx 6 olacaq mı bu? 12-nin üstündə 6 gəldik, 18, B oldu mu? 9. Onda biz AX topla B xətt funksiyamızı quraq. FX bərabər oldu. AX topla B. 3x topla 9. Düzdür. F5-i soruşur. F5 bərabərdir. 3 vur 5. X-in yerinə 5 qoyuruq. Topla 9. 15 topla 9, 24. 18-ci sualımız. Ümumin hansı qiymətində? Bu və bu perpendikulyar olar. İki düz xətt perpendikulyardırsa, bu cəhətlərin misalların hasili mənfi bir şərtini ödəməlidir. 2023 buraxışa düşmüşdür bu tip sualdan. Bu proses orada var idi yəni. Birinci düz xətt bizə verilibdir. M-i qız topla 2. Bunun bucağı misalı bəllidir. M-dir. İkinci düz xətti sadələşdirməliyik. İkinci düz xətti bir dənə baxın şagirdlər. Burada biz ne eləməliyik? İlk bərabərdir K-i topla B formasında salmalıyıq da. 3y bərabərdir, öbürləri yıxaq sağ tərəfə. Mənfi m topla 2x, minus 3. 3'ə də böləc. Mənfi m topla 2 bölünsün 3, x. Minus 3 bölünsün 3, 1 eləcəklə. İndi bunun bu cəhəm salı nə elədi? Mənfi m topla 2 bölünsün 3. Bunun bu cəhəm salı nədir bəs? Mənfi. K-x topla B formasından salından sonra bunlar bir-birinə perpendikulyardırsa hasılı mənfi 1 olmalıdır. Mənfi M topla 2 bölünsün 3 vurulsun M olmalıdır mənfi 1. Sağ və solda mənfilər sildik. M vuram surətə M kvadratı topla 2M bölünsün 3 bərabər oldu 1-ə. Çarpaz vuraq. M kvadratı topla 2M bərabərdir 3-ə. 3 sol tərəfə keçdi. 2M minus 3 bərabər oldu 0-a. Kvadrat tənliyin köklərcə mənfi 2, hasil mənfi 3. Mənfi 3 və 1. M-in müsbət qiymətini soruşur deyə cavab olacaq müsbət 1. 19-cu sualımız təyin obasını soruşur. X minus 2 kökün altında olduğuna görə nə şərt qoymalıyıq? Böyükdür bərabərdir 0. Onda x böyükdür bərabərdir 2. 7 minus x kökün altında olduğuna görə 7 minus x böyükdür bərabərdir 0. Mənfi x böyükdür bərabərdir mənfi 7. Mənfiyə vurdum x kiçikdir bərabərdir 7. X kvadrat çıx 25 nəşət qoymalıyıq məxrəzdə olduğuna görə. X kvadratı minus 25 bərabər olmasın 0-a. X kvadratı bərabər olmasın 25-ə. Nəyin kvadratı 25 elə? Plus minus 5-ə. X bərabər olmasın 5-ə. X bərabər olmasın mənfi 5-ə. Aydın oldu. İndi normalda 2-dən böyük, baxın bura, 2-dən böyük bərabər 7-dən kiçik bərabər. 2-dən böyük 7-dən kiçik bu deməkdir də 2-dən 7-dən arası. Tam ədədlərin cəmini soruşur. 2-dən 7-dən arasında tam ədədlərin cəmləyəcəm. 2, 3,
4 x 5 olmaz diye 5'i cemlemeyeceğim. Topla 6, topla 7. Aydın oldu. 5 olmaz da 5 mekanizi 0'a çevirir. 5, 4, 9. 5, 4, 9. Bu da 6, 15. Bu da 7. Olacak cevabımız 22. 20. sualımız sabit funksiyadır. M'in hansı kıymetinde? Sabit funksiyada x'in yerine ne koysak bütün kıymetler birbirine beraberdir. F1, F2, F3, F0. Madem bu sabit funksiyada onda F0 beraberdir. Elə F1 eləyək də. F0 nə deməkdir? X'in yerine 0 koy. X'in yerine 0 koyanda sürətdə 9. X'in yerine 0 koyanda məxrəcdə M qalır. F0 bərabərdir F1'e. F1 nə deməkdir? X'in yerine 1 koyaq. Sürətdə olacaq M topla 9. Məxrəcdə olacaq 4 vur 1. 4 topla M. F0 istənilən iki qiymətini bir-birinə bərabərləşdirə bilər. Sabit funksiya belə həll olunur. Çarpaz vurulacaq. 9 vurulsun 4 plus M. Bərabərdir M vurulsun M topla 9'a. Bu 36 topla 9 M elədi mi? Bərabərdir M kvadrat topla 9 M elədi mi? 9 M'lər sağ içində islah edəcək zaten. M kvadrat bərabərdir 36. M bərabərdir plus minus 6. Bizdən müsbət qiymətini soruşur deyə bizə müsbət 6'ını götürdük. Cavab müsbət 6. Bu videomuzda sona çatdı. Növbəti videoda görüşmək ümidi ilə sağ olun.